gəlinini, 3 az yaşlı uşağını atıb getməkdə ittiham edən qaynana Elgizlə izləyə gələcək. Bu ailənin darmadağın olmasına səbəb nədir? Nəyə görə Pərvin və Lalənin toyu baş tutmaya bilər? Əri dünyasını dəyişdikdən sonra baldızı tərəfindən az yaşlı uşaqları ilə evindən qovulan qadın studiyada. Bugün Elgizlə izlə. Verilişin sponsorları, final yağları, Artex plastırlarıdır.